Salam hər birinizə xoş gəldik dəyərlı dostlar. Bildiyimiz kimi 27 sentyabr şəhidlərimizin anım günü də eyni zamanda müqəddəs vətən müharibəsinin başladığı ilk gündür. Bir qədər əvvəl ə, qrup yoldaşım vətən müharibəsi qəhrəmanı Valid Bədalovun atası ə, Vahid kişi ilə danışırdım. Və bildirdi ki, şəhidin adı hələ də əbədləşdirilməyib. Onun qeyd eliyim ki, və şəhid atası bundan narazıdır. Şəhidimiz Aşağı Tala kəndində Zaqatala'da yaşayır. Ailəsi daha doğrusu elə məzarıdır ordadadır. Qəşəhd atas deyir ki, mənim övladım Şəhidlər xiyabanda dəfn olunmadı. Qəbir xərclərini, başdaşı xərclərini hamısını özüm çəkdim. Şüş lazım deyil başqasının da çəkməyi. İncikdir Zaqatala rayon icra hakimiyyətindən. Deyir necə olur ki, Xaridə yaşayan, Rusiyada yaşayan soydaşlarımız yəqin ki Zaqatalalı və Azərbaycan başqa yerlərin olan soydaşlarımızı nəzərdə tutur. Deyil, Rusiyada yaşayan soydaşlarımız Valet Pədalovun xatirəsini orada, Rusiya torpağında əbədləşdirə bilərlər. Zakatalar öyan İsrail hökuməti bizim şəhidin xatirəsini əbədləşdirmir. Və deyir dəfələrlə müraciət eləmişəm, deyiblər ki, sənədlər hazırlanır, o hazırlanır, bu hazırlanır və deyir ki, bir lərzində nə oldu, niyə hazırlamadılar, heç o məsa Elə bu bir illikdə onun xatirəsi də əbədləşdirilib. Və haqlı olaraq sual verirəm ki, niyə başqa rayonlarda başqa şəhidlərimizin xatirəsi qısa müddətdə, 3 ay, 5 ay əbədləşdirildi, bunun övladının xatirəsi hələ də əbədləşdirilmir? Mən burdan Zaqatal rayon icra hakimiyyətinə, aidiyyətli qurumlara bildirmək istəyirəm ki, şəhid ailələrinə narazılıq salmaq olmaz. Əgər proses gedirsə, onu sürətləndirmək lazımdır ən azından bu 1 illikdə vətən müharibəsinin davam belə deyilsə 1 illiyinin müddətində, yəni noyabr ayının onuna qədər bu məsələni həll eləmək olar. Çünki elə bir çətin proses məsələ olmamalıdır. Prezident ən yüksək mükafatla, yəni vətən müharibəsi qəhrəmanı ordeni ilə təltif elib valihi. Vali Qafqaz Universitetinin filologiya fakültəsini bitirib, müəllim də ola bilərdi, başqa vəzifələrdə işləyə bilərdi. Amma o Baş Leytnant kimi Vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin, XTQ-nun Baş Leytnantı kimi Vətən müharibəsində xidmət etməyə üstün tutdu. Cəbrayılda şəhid oldu. Özdə az gündən 3 gün öncə 2 qızı var indi Bakıda yaşayırlar ailəsi. Atası anası isə ə doğulduğu kənddə Sakatalıda aşağı atıldı. Və şəhidlərimizin hər birinə hörmətlə yanaşmaq lazımdır. Onların xatirəsi bizim üçün əzizdir və biz qələbəni də, qalibiyyəti də hər şey onlara boşdur. Və hətta qəbir məsələsində indi məsələləri qabartmaq istəmirəm valitə təzə şəhid olan vaxt. Demək İzran nümayəndəliyi ilə nəsə problem yaranmışdı və sosial şəbəkələrdə saytlara baxsasaz, o məsələdə şiklandırılmışdı. Fəidlərimizə qarşı hörmətlə yanaşmaq lazımdır. Diqqət ayırmaq lazımdır. Proses gedirsə, onu sürətləndirmək lazımdır. Digər işlər kənara qoymaq olar. Çünki 27 sentyabrdan başlayaraq 10 noyabra qədər birləvər biz hamımız bir yumruğu olmuşdu. Müharibə bitdi, hər şey bitdi, yox. Müharibədən sonra da onların şəhid ailəsi bir dənə istəyi var Azərbaycan xalqından. Bu şəhidləri unutmamaq, unutmağa qoymamaq. Bunu eləmək lazımdır. Və mən özümə borc bildim deməyirəm. Və onu da deyim ki, Vali həm Cəbrayıl Azad olunmağına görə, həm Murovdağ istiqamətində Kəlbəcər azad olunmağına görə medallarla təltif olunub, Vətən uğrunda medalı ilə təltif olunub və Valihin ruhu bu xalq yaşadığıca yaşayacaq. Şəhidlər ölmür. Şəhidlər olan yerdə vətən də yaşayır. Onda deyim ki, Oktyobrun 7-sində şəhid olan Valihin 10-daz günü idi, yəni ad günündən 3 gün əvvəl şəhid oldu və qızı da 1 gün sonra ad günüdür. Ümid edirəm ki, zakatalar oyun icra keyfiyyəti məsələ ilə bağlı Ə, məsələn diqqətdə saxlayacağı örs götürəcəm. Sağ olun, salamat qalın.